Azərbaycanın qeyri-maddi mədəni irsi ilə bağlı 4 element UNESCO-nun siyahısına daxil edilib. Bunlar balaban sənətkarlığı və ifaçılıq sənəti, təsib sənəti, iftar və onunla bağlı olan sosial mədəni ənənələr və sədəf sənətkarlığı adlı çoxmillətli nominasiya fayllarıdır. Sözü gedən fayllar qiymətləndirici orqan tərəfindən bütün meyarlara dair müsbət rəy alıb. Bununla da UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısındakı elementlərimizin sayı 23-ə çatıb.